Salam aleykum, hardayam? Sultepe özündeyim. Yani 3 son üstlenme mektebe yaxın, yola yaxın, dayanacağı her yere yaxın. Bir tane geçen gev çıxıb. Qiyməti de neçiyədir, heç neçiyə. Yani baxın, şərait hamısı var, padbalı var. Kombisine kadar var. Kombidir. Hamısı var. Çöldə də, hamısı evin içərisində də var. Evin arxada da et var, qabağda da et var. Yani hamısı ilə tanış olacaq. Evin içindən bir tane tanış olaq. Birinci bir de bir insan bakan sonra arkana gösterelim. Baxın, görün o boyda zalı var. Geniş bir tane zalı var. Kombi radiatörler hamısı var. Burası şimdi İran kombi yazı çok yazdı. Sonra da İran peti işledi. Baxın, zalın özüdür. Bir tane buradan da geldi, bir tane burada böyle yatak otağıdır. Bunun ölçüleri çok geçengdir. Pencerelerin qabağı boşdur. Şəxsi tikili evdir, özünün tikdiyi evdir. Qiyməti də çox münasibdir. Qiyməti neçəyədir? Neçə alaq? 47 minə. Nə verərlər? Heç nə. Məktəbin baxçanın düz yanındadır. Ay, neysə. Suyu, qazı, işığı, pastayanı. Kanazasiya, dövlət. Bax, ölçüyə bak, görünən boydur dedisk otağı var. Yani qiymətinə görə ideal var yəni. Yəni fikir satılandan sonra yığırsınız ki, niyə satıldı? Və gəl al da vaxtında, yanımsın. O buradan gəldi. Bura duş kabinəsinə qədər var. Duş kabinəsinə qədər var. Yəni tam təmirdir. Buradan da gəldi. Yəni burada ayaqqabısıdır. Yəni bu da tam təmirdir. İkisi də ayrı-ayrıdır. İndi burada çox adam şeydir. Buradan da geldi. Yani burada geçen kuknamızdır. Kuknam evinde evin içerisinde kalacak. Yani normal kuknası da var. Bir de evin arkasıyla da tanış olalım. Geçen maşın girme heyeti var. Baratası var. Pencerelerin raşetkaları var. Bu mənzereye bak. Sultepe. Avtovağzal metrosu. Qiymetine göre valla bir iki günde özel variantı. Baxın. Yani buradan baxın, arka tərəfdə maşın girəsi həyəti var. Əlaqə saxlayın, üstdə paketdir ya, düz deyil. Üstdə paketli evdir. Əlaqə saxlayın, yolunu qoyaq, sağ olun.